Her gün en son haberler hakkında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda ikinci Arbat MMC şirkəti yaradılıb. Sözü gedən MMC 10 avqust 2021-ci ildə dövlət qeydiyyatına alınıb. Şirkətin adı cəmiyyətdə bir mənalı qarşılanmayıb. Bununla bağlı Baku TV sujet hazırlayıb. Belə ki, şirkətin sahibi Pakistan vətəndaşı İmran Şehzad 15 ildən çoxdur ki, Azərbaycanda yaşayır. O, bu adı seçməkdə səbəbini açıqlayıb. Pakistanda ikinci Arbat restoranı var. Yəni bu, əgər evdə yemək hazırlayacaq xanımınız yoxdursa, gəlib bizim restoranda qonaq ola bilərsiniz deməkdir. Mən şirkətə bu adı seçməklə heç kəsi incitmək istəməzdim. Bütün Azərbaycan xalqından üzr istəyirəm. Daha ətraflı arzum vaxtında.